بسم الله ما شاء الله وفي سبيل الله وعلى ملة رسول اللهم اغفر لي ولوالدي ولجميع المؤمنين والمؤمنات السلام عليك يا إمام الهدى السلام عليك يا علم الدين والتقى Necəkəl mağanı ziyarət naməsində olun. Rozadan da əfsəl budur inşallah. İmkanınız varsa diz üstü oturun. Diz üstü oturun inşallah. Elə bilin ki, hərəmin dəsiz. Əs-salamu aleykə ya mədənil vəhiyyil mubin. Əs-salamu aleykə ya sahibəl ilmin yəqin. Əs-salamu aleykə ya aybət il. المرسلين السلام عليك أيها الإمام الصادق السلام عليك أيها الإمام الزاهد السلام عليك أيها الإمام الناهض أجزاء Ay ibadetiyle zindanı nuraniyeden arar. Ay ilmiyle dünyanı yabad eleyen. Esselamu aleyke eyyüvel imamü seyyidir reşid. Esselamu aleyke eyyüvel mektulü şehid. Esselamu aleyke ibn Resulullah. وابن رسي السلام عليك يا مولاي يا موسى بن جعفر ورحمة الله وبركاته السلام على موسى وعلى سلام و آدمین درد تز آشان آقام آیا سلام و آن چیل حبس دستولان آقام سلام و هرمی Azmin olan ağama Selam ola Kerem'in Hüseyin olan ağama Selam ola ayağında kalan ağır zencir Ağama Cevanlığında anası kimi olan tez pin nənəsi zəhra kimi cavanlığında qocaldır ömrümüz sənə qurban ağa salam ola ağama oldu suratili oruc ağız ona zindanda vurdular silin bir nəfərdi imam orucuydu o zalim ona mərd elə mühkəməliylə ağaya zərbə vurdu dişləri qan apardı orucalımda idi ay ay günüzlər ağzı oruc taziyan eftar
hastaları. Ayrıca bayın doğruş tutanlar, günü zoru zorusuz, akşam günüsüz iftar var. Ama geceler gelende taziye eyle, kaka iftar eyler. Yen ağanım ölçem de yeydiler. O zindanda yatanlar da yad olsun, bir de ödenen ya ay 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 ay. Günüzler ağzıyoruz, taziyan efdari. Yok yiğit gecelerde birem nişinim bari. Kutar Mehdi zaride, gel başım üstüne demirem ağla sen ana. Canım tıkanda gözlerimi bağla sen ana. Ya Zehra, ya Zehra, ya Zehra. Tapılmaz derdime. Xəzanda əsrətim bir də bəhar Məni bir xalə saldı sildi qafə Sözə baxın Gecəm qarə günüm ondan da qarə Ya hocam Gecəm qarə günüm ondan da qarə Gərib Gözüm yolda bakar
جدا اولم مرزا بغداد یارم فقط سوزلرا باق وجودم از قلبدر جان جمزم غمیندا چین چگم افغان جمزم خبر ور ای سبا ملکی جازه آنام زهرا باری زندان جمزه دلم یا فاطمه تز جل آمالده اولور من بزد آقلم باقر گالده جلسته جلن در زنگن آقلم سنا پهلولر اینم ناجرالده نمزن ömrüm kurban nene nene sensiz günüm olmuyor yaralı nene yaralı nene diğer diharda kalıbıdır uşaklarım Allah kalıbıdır zincir içinde ayaklarım Allah diğer diker bana mesume can ben ağla bana de can yanıma gel bu gözleri bağla bu bir kızın içinde de suçun darıxardı yerde Allah beni yetir zindana babama ağlayayım doğrudan atanın yerim veren olmaz eğer bu gece atalar sağdısa gidin başına dolan ölen atalar da bu gece yad olsun gözümün nuru yatağı Erkeledim dünyamı Eylesin Allah özüm Kabrevimin nuranı Eylesin Allah özüm Kabrevimin nuranı Kurulup meclisi matem Sana çok izzetine Geldim ömürler olup meclisimiz irfani Bunu dedenin çıbalaları buraların dilincə diyor Daxı görməz bir xəndan ata bu nalani Zikr edir dildur dəlim qadir ər-rəhmani Sən gözəl çağ cəlal ilə gedim sən qəbrə Qalıb Kərbəla Sultan Gün qabağında da qalıb Kərbəla Sultan Xanım Rüqəyyə dad olsun Bir neçə dəfə siz vardı Elə bu gecələrdə xanım məsumə baba vay deyərdi Amma heç birinin naləzi Rüqəyyə çatmaz Üzüm dolandırardı şam ətərə Gel baba öldür Rüqəyyəl özü nazlı Baba nazlı Rüqəyyəndir baba bir mələ bax baba Babam canım da yetim olandan sonra naz eləmirəm Baba da naz eləmirəm Baba Kərbəla məni naz yaddan çıxardı baba Baba mən sənə naz eləyəndə Çəkərdim tellərimə, qızım canım deyərdim Mən ənənəm deyərdim Baba, mən Kərbəladədə naz eləmirəm Amma bir zalim var idi, bilmədim adı nə idi Mən əl sinəmə qoyub səlam elədim Baba, necə dəfə taziyyə eləyəm